Türkiye'de eyni arazide 3 dəfə zəlzələ olub. Türkiye'de 3 zəlzələ qeydə alınıb. Reportun Habertürk istinadən məlumatına görə bu barədə ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyi bildirib. Bu yeraltı təkandan sonra saat 23:42-də 4.4 bal gücündə ikinci zəlzələ qeydə alınıb. Fövqəladə Halların İdarə Olunması Agentliyinin yaydığı məlumata görə zəlzələ ocağı 22 km dərinlikdə yerləşib. Ən güclü zəlzələ saat 04:39-da 5.9 bal gücündə baş verib. Zəlzələ ocağı 16.3 km dərinlikdə yerləşib. Dağıntı və ya tələfat barədə məlumat yoxdur. Allah köməkləri olsun. Ağsu və Şamaxı rayonlarının dağlıq ərazilərində yenidən yanğınlar başlayıb. Oxu24.com xəbər verir ki, 2 gün öncə Ağsu və Şamaxı ərazilərində başlayan yanğın bugün səhər saatlarında söndürülsə də, dağlıq ərazidə əsən külək günün ikinci yarısında yanğının yenidən başlamasına səbəb olub. Hadisə ilə əlaqədar Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin canlı qüvvəsi və texnikası əraziyə cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində təxirəsalınmaz işlər davam etdirilir. Qeyd edək ki, yanğınlar əsasən Ağsu və Şamaxı rayonlarının sərhəd hissələrində qeydə alınıb.